Hər vaxtınız xeyir olsun, ölkənin ilk və yeganə biznes kanalında müzakirə vaxtıdır. Dünyanın əksər ölkələrində iqtisadiyyatın artan rəqabətə dözümlü olması məqsədi ilə öncədən gəlir mənbəyi hesab edilməyən müxtəlif sahələr hazırda biznes imkanı baxımından əhəmiyyətli hesab olunur. Belə sahələrdən biri də kreativ yaxud yaradıcı sənayedir. Bir rəqəmi qeyd edim, artıq qlobal iqtisadiyyatın vacib elementi hesab olunan yaradıcı sənaye dünyada ümumi daxili məhsul istehsalının 4,5%-ni təşkil edir. Avropa İttifaqı ölkələrində 8,5 milyon insan məhz bu sektorda çalışır. Buraxılışımızda Azərbaycanda yaradıcı sənayenin perspektivlərindən, bazar iqtisadiyyatı inteqrasiyasından danışacaq. Qonaqlarımız British Council təşkilatının direktor müavini Nicar Baymova, Mədəniyyət Nazirliyinin Beynəlxalq Layihələr və İnnovasiyalar üzrə sektor müdürü Ramil Abubək Abbəkirov, Rəssamlıq Akademiyasının dekanı, Rəssamlıq Akademiyasının sabah qruplarının rəhbəri və Asmart Sahibkarlıq Mərkəzinin təsisçisi Əsmər Abdullayeva. Nicar xanım, Əsmər xanım və Ramil müəllim sizi salamlayırıq, hesab edirik doğrudan da. Ölkəmiz üçün çox yeni, müasir bir sahədir. Ona görə icazənizlə xanımla üç sualı Ramil müəllimə təqdim etmək istəyərdim. Ramil müəllim, necə hesab edirsiniz? Kreativ yaxud yaradıcı sənaye və iqtisadiyyat. Bu, bizim üçün yeni bir sahə olmaqla yanaşı, həm də ölkəmiz üçün yeni bir istiqamətdir. Ümumiyyətlə, yaradıcı sənaye nədir və hansı sahələri əhatə edir? Çox sağ olun sualınıza görə. İlk növbədə verilişə, müzakirə vaxtı verilişinə dəvət etdiyinizə görə və bu mövzu haqqında müzakirə etmək, danışmaq üçün şərait yaratdığınıza görə isə öz minnətdarlığımı bildirirəm. Sualınız əslində çox maraqlı sualdır, çünki yaradıcı sənayelər haqqında müzakirələr dünyanın bir çox ölkələrində artıq mövcuddur və Azərbaycan üçün də bu mövzu artıq aktual olaraq ortaya gəlir. Deməli, yaradıcı sənayelər ümumiyyətcə özündə nə ihtiva edir? Bu, bir çox sahə deməkdir. Burada musiqi, film, video, nəşriyyat, ədəbiyyat, burada foto, dizayn, memarlıq, bu kimi sahələrdir ki, bir çox ölkədə bunlara dair sırf xüsusi dövlət yanaşması var ki, bu sahələr dinamik inkişaf eləsin. Ümumiyyətcə demək olar ki, bu sahələr dünyada öz inkişaf dinamikasına görə bir çox digər eyni zamanda ağır sənaye sahələrini qabaqlayır və buna görə iqtisadiyyatda böyük rol oynayır. Deyəndə ki, Azərbaycanda yaradıcı sənayelər yeni bir sahədir. Bəlkə də tam doğru olmaz. Çünki yaradıcı sənayelər, misal üçün sənətkarlıq, Azərbaycanda həmişə olubdu. Orta əsrlərdən başlayaraq və ondan əvvəl də olubdu və bu artıq iqtisadiyyatda bir bu sənaye artıq iqtisadiyyatda bir rol oynayıbdır. Çünki sənətkarlara gəlir gətiribdir və sosial inkişafda öz rolunu oynayıbdır. Amma yenilik sırf bu sənayelərin iqtisadi baxımdan əlaqələndirici formada inkişafıdır. Və bizim hökumətin ümumiyyətcə burada əsas rolu ondan ibarətdir ki, digər sektorlarla bu sahələrdə, bu sahələrin əlaqəli olduğu digər sektorlarla əlaqəli formada inkişaf üçün şərait yaratsın, bu sahədə biznesin inkişafı üçün şərait yaratsın və xüsusi hüquqi baza yaratsın ki, burada təşkilatlar fəaliyyət göstərir və fərdlər fəaliyyət göstərə bilsin. Bu baxımdan biz hal-hazırda bir neçə təşkilatla işləyirik ki, sırf misal üçün bu sənayələr ümumiyyətcə təhsillə böyük rol əlaqəsi var, vergilərlə böyük əlaqəsi var. Biz belə bir xüsusi format yaratmağa çalışırıq ki, bu sənayələrin inkişafı planlaşdırılmış formada həyata keçirilsin. Eyni zamanda biz British Council-la birgə keçən il 2018-ci ildə inkişaf üçün belə bir xüsusi araşdırma aparmışdıq və araşdırmanın nəticəsi olaraq bu il üçün müəyyən fəaliyyət planı özümüz üçün formalaşdırmışıq ki, bu fəaliyyət planı üzrə artıq öz fəaliyyətimizi quracaq. Çox yaxşı. Nicar xanım, növbəti sualı sizin alamaq istəyərdik. Bir statistik göstəriciləri nəzərə yetirək. Mədəniyyət və yaradıcılıq sektorları hazırda dünya ümumdaxili məhsul istehsalının 4,5%-ni təşkil edir və hər il bu sahədə 10%-ə yaxın bir artım proqnozu olunur. Təbii ki, ən aparıcı ölkələr bu sahədə Birləşmiş Krallıqdır. Sizin təmsil etdiyiniz qurum bu sahəni ölkəmizdə inkişaf etdirilməsi üçün hansı layihələri reallaşdırır, hansı layihələri icra edir? İlk öncə sizə təşəkkürümü bildirmək istəyirəm ki, bizi dəvət etdiniz bugün. Bu çox maraqlı mövzudur.
British Council Azərbaycan ötən il öz fəaliyyətinin 25 illiyini qeyd etmişdi və bu illər ərzində müxtəlif sahələrdə elm, təhsil, incəsənət biz yüzlərlə layihələr həyata keçirmişik və o həmin layihələrin həyata keçirməsində ilk öncə biz Azərbaycanda strateji partnyorlarımızla işləyirik. Bu, həm Azərbaycan Respublikası Təhsil Nazirliyi, Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, həmçinin Azərbaycanda fəaliyyət göstərən hökumət və qeyri-hökumət təhsil yönümlü və incəsənət yönümlü müəssisələrdir. Və bu qeyd etdiyiniz yaradıcı sənaye, bildiyiniz kimi dünya yaradıcı iqtisadiyyat, dünya iqtisadiyyatının ən yəni sürətlə inkişaf edən sektorlarından biridir. Və məhz bunun üçün də ali təhsil sektorunda islahatları dəstəkləmək üçün yeni bir proqram hazırlandı. Bu proqram Creative Spark adlanan bir proqramdır. 5 illik bir proqramdır. Azərbaycan daxil olmaqla 7 ölkədə həyata keçirilir və proqramın əsas məqsədi sahibkar yönümlü təhsili dəstəkləmək, sahibkarlıq mərkəzinin yaradılması, yəni ali təhsil ocaqlarında və həmçinin həmin sənayedə çalışan əlaqələrin qurulması və bunun üçün də biz bu proqram çərçivəsində Birləşmiş Krallığın ən təcrübəli yəni təcrübəsini Azərbaycana gətiririk. Bilirsiniz ki, artıq Birləşmiş Krallıqda bu sektor çox inkişaf edib və gözəl nümunələr var və onları bu proqram vasitəsilə Azərbaycanda, yəni biz çalışırıq ki, yəni gözəl bir təcrübə kimi Azərbaycana gətirək. Çox gözəl. Əsmər xanım, sizdən bir mütəxəssis kimi soruşmaq istəyərdik. Biraz əvvəl qeyd olunduğu kimi, bu sahə kreativ sənaye dünyanın iqtisadiyyatının ən sürətlə inkişaf edən sahələrindən biridir. Siz bir mütəxəssis olaraq bu imkanları necə dəyərləndirirsiniz? İlk növbədə sizə çox sağ olun ki, dəvət elədiniz. Mən belə bu məsələni, bu mövzunu biz bugün müzakirə edirsə, yəni çox aktual bir mövzudur bizim üçün. İlk növbədə imkanlar böyükdür. Sözsüz ki, biz bilirik ki, Azərbaycan xalqı, Azərbaycan milləti çox yaradıcı bir xalqdır. Və ilk öncə biz kreativ sənayelərdən danışanda, yaradıcı sənayelərdən danışanda ilk növbədə bunu nəzərdə tuturuq ki, bizim hal-hazırda gənclərin arasında böyük bir maraq var kreativ sahəyə, bu sektora. İlk növbədə kreativ sözü nə deməkdir? Onun tərcüməsi yaratmaqdır. Yəni, bu da gənclər üçün çox böyük bir stimuldur, sözsüz ki. Və mən bir mütəxəssis kimi qeyd eləmək istəyirəm ki, hal-hazırda, axırı 5 il ərzində mən belə bir tendensiya gördüm ki, daha gənclər çox böyük maraq göstərir bu sahəyə və o ilk növbədə bunun biznes formasına çevrilməsi və onların bu istiqamətdə hansı addımların atması da vacib bir məsələlərə çevrildi. Ramil müəllim nətər qeyd elədi ki, bizdə yəni qədimdən sənətkarlıq sahəsi çox geniş inkişaf eləmişdi və iqtisadiyyata çox böyük də bir yəni sərmayə də var idi o vaxtı. Amma indiki hal-hazırda biz görürük ki, sənətkarlıq ocaqları çoxdur. Yəni sənətkarlarımız çoxdur, amma onların bir ümumi bir biznes platforma çevrilməsi və onlara düz istiqamət verilməsi və ümumiyyətcə onların öz kiçik biznes formatında belə bir təşkilatların yaranmasında onlar indi hal-hazırda problem çəkir. Çünki burada maarifləndirici proqramlar olmalıdır və mən qeyd edeyim ki, yəni bu proseslər də indi çox sürətli gedir Azərbaycanda. Müxtəlif proqramlar, layihələr və s. İlk növbədə British Council-da keçən ildə çox maraqlı bir proqram oldu bizdə, mədəniyyət və yaradıcılıq proqramı. Və demək olar ki, imkanlar çox böyükdür. Sözsüz ki, gənclər üçün orta yaşda olan rəssamlar, teatr sevənlər və yaxud teatrda fəaliyyət görsün, şəxsi teatrları açmaq imkanları indi də yaranıb. İlk növbədə media, TV, indi biz də burada oturmuşuq, çox yaxşı görürük ki, ən gözəl nümunəsidir. Belə bir özəl şirkət, mediada işləyən, TV-də işləyən. Yəni, bu addımları, bu prosesi biz izləyirik hal-hazırda.
İlk növbədə əsas qabağımızda duran bir problemlərdən biri burada ümumi bir strategiya qurmaq, yəni kreativ sənayeləri daha da inkişaf elətdirmək, daha da irəli sürmək. Çünki bu bizim iqtisadiyyatımız üçün çox böyük bir gələcəkdə böyük bir fayda olacaq bu proqramlardan. Ram məhəm, sizlə söhbətimizi davam etdirək. Bu sektor istehsalat və xidmət sektorlarına nisbətən sürətlə inkişaf edir və bir statistikanı da nəzərinizə çatdıraq ki, daha doğrusu bu, bunda siz bilirsiniz. Avropa İttifaqı ölkələrinin 8.5 milyon insan məhz bu sahə ilə məşğuldur və 600 milyard avroluq təxminən bir dövriyə var. Ölkəmizdə belə bir statistika varmı və yaxud yaxın illər üzrə hər hansı bir proqnoz təqdim eləmək olarmı? Bəli, çox sağ olun sualınıza görə. Deməli, ölkəmizdə belə bir statistik analiz aparılmışdır 2017-ci ildə ilk analiz. O da beynəlxalq ekspertlərlə birgə aparılmışdır və UNESCO-nın mədəniyyət indikatorları üzrə xüsusi indikatorlar var ki, onlar üzrə Azərbaycanda araşdırma həyata keçirilmişdir. Amma araşdırma ümumiyyətcə belə bir göstəri çıxarmışdı ki, üzə hardasa ümumi 1% məhsulun, bəli, ümumi daxili məhsulun ümumiyyətcə 1%-i hardasa əhatə olunur. Ancaq burada bir sual, müəyyən suallar var ki, misal üçün bu analizin və bu göstəricilərin Azərbaycana uyğunluğu yoxsa yox, uyğundur yoxsa yox. Çünki mədəniyyət ümumiyyətcə xüsusi bir sahədir ki, burada hər ölkənin öz xüsusiyyətləri var və onlar nəzərə alınmalıdır. Və misal üçün deyə bilərik ki, Azərbaycan toyları, hansı ki, bir çox Avropa ölkələrində bu növ toylar həyata keçirilmir, baş vermir. Azərbaycan toyları ümumiyyətcə biz fikirləşirik ki, yaradıcı sənayelərin mərkəzidir. Burada çünki həm video da var, həm rəqs də var, musiqi, foto. Belə bir sənayenin, sənaye üzrə belə bir statistikanın həyata keçirilməsi çətindir və biz hal-hazırda belə bir mexanizmləri çalışırıq ki, işləyək ki, bu növ xüsusiyyətləri, Azərbaycan mədəniyyətinin xüsusiyyətlərini araşdıraq və daha düzgün statistik məlumatları əldə edək. Və bu sırf bizim 2019-cu il fəaliyyət planımıza daxildir. Nicar xanım, yaradıcı sənayenin genişlənməsinə xidmət edən Spark layihəsini istəyərdim sizinlə söhbət edəyə. Bu layihə hansı ölkələrə əhatə edir? Ümumiyyətlə, hansı tip ölkələr üçün bu layihə daha uyğundur? Creative Spark bayaq qeyd etdiyim kimi 5 illik bir layihədir və ilk öncə seçilən ölkələr, yəni bu Orta Asiya, Mərkəzi Asiya və Cənub Qafqaz regionda olan ölkələrdir. Bura Ukrayna, Qazaxıstan, Qırğızstan, Özbəkistan və Cənubi Qafqaz regionda olan ölkələr daxildir. Və soruşsanız ki, niyə görə bu ölkələr? Ona görə ki, belə hesab olundu ki, kreativ industriyaya gələndə bu ölkələrdə inkişaf demək olar ki, eyni səviyyədədir. Və biz ona görə bu layihələri məhz bu ölkələrdə başladıq və bizim bir neçə görüşlərimiz oldu, toplantılar oldu və həmin ölkələrin nümayəndələri, sektorda çalışan mütəxəssislər bir yerə yığışdı və çox gözəl platforma yaradıldı və bir-birindən, yəni ölkədə olan təcrübə bölündü, bölüşdülər və həmçinin də yəni fəaliyyət planı hazırladılar ki, yəni çox ona görə ancaq proqramın ikinci yerində ola bilər ki, yeni ölkələr də əlavə olunsun. Hal-hazırda 7 ölkədə bu proqram həyata keçirilir. Əsmə xanım, bu layihə çərçivəsində, Spark layihəsi çərçivəsində hər bir uğurlu tərəfdaşı 50 min avro məbləğində belə bir vəsait təqdim olunur. Bu vəsaitdən başqa, vəsaitdən savay iştirakçılar hansı bilik və bacarıqları əldə edirlər? Sözsüz bu Creative Spark proqramı layihəsi ümumiyyətcə təhsil yönümlü bir layihədir və təhsilin bu istiqamətdə inkişafı çox vacibdir Azərbaycan üçün ilk növbədə. Mən qeyd etdiyim kimi, yəni maarifləndirici proqramlar bizə çox vacibdir. Təlimlər, workshoplar və ustad dərslər və s. yəni praktiki halda insanlara, adi insanlara, sənətkarlara, rəssamlara, teatr aktorlara və s. böyük bir sahədir, böyük bir sektordur. Onlara çox sadə, çox lakonik bir formada ümumi inkişaf prosesini başa salmaq və ümumiyyətcə bu sektorda işləyən insanlar üçün lazım olan bilikləri vermək.
Sözsüz ki, mən bilən Creative Spark proqramı böyük imkanlar verir bu sahədə və təhsil yönümlüdür və beynəlxalq universitetlərlə və ali məktəblərlə birgə layihədir və bu proqram ilk növbədə təcrübələrin bölüşmə proqramıdır. Və bu da çox vacibdir. Çünki biz demək olar ki, kreativ sənayələrdə hələ ki ilk addımlarımızı atırıq da, belə demək olar. Yəni o formatda ki biz indi ümumi dünya səviyyəsində deyirik. İlk addımlarımızı atanda da bizə o bilik, kömək və ümumiyyətcə başqa ölkələrin təcrübəsi bizə çox vacibdir. Mən özüm müxtəlif proqramlarda iştirak eləmişəm və çox böyük bir fayda olur bu formatda işləyəndə çox böyük bir fayda olur. Nəinki biz mütəxəssis kimi, adi bu sektorda çalışan insanlar üçün. Çünki bu qeyd eləmək istəyirəm ki, məsələn, cavan bir gənc bir yaradıcı qrupudur. İstəyir musiqi olsun, istəyir teatr olsun, onlar nəyisə yaradır, gözəl bir proqram hazırlayır. Amma onlarda ümumiyyətcə belə bir strateji bir baxış yoxdur. Bunu biz nətər inkişaf eləyək? Yəni, bizi bunu nətər pula çevirək? Açığı mən sizə elə deyim, çünki industriya deyəndə, sənaye deyəndə biz bunu qeyd eləmək lazımdır. Çünki sözsüz ki, həm insanlara fayda olsun, həm dövlətə də. Çünki bu tipdə şirkətlər, sabah kiçik müəssisələr və yaxud şirkətlər sabah dövlətə vergi formasında bir faydası olacaq. Və sözsüz ki, iki tərəfli bir əməkdaşlıq olmalıdır. Və bir şeydə qeyd eləmək istəyirəm ki, bizim dövlətimiz çox böyük bir qayğı görsədir bu tip olan proqramlara. Həm kiçik biznesə, həm kiçik sahibkarlara və s. Və qeyd eləmək istəyirəm ki, belə bir gözəl nümunə var. Asan xidmətinin tərkibində olan Abad kimi bir public hüquqi şəxs, belə bir proqramları var sənətkarlar üçün dəstək, kiçik sahibkarlar üçün, həmçinin də sənətkarlar üçün. Və orada olan imkanlar bu dövlət tərəfindən qayğıdır və dövlət tərəfindən dəstəkdir. Demək olar ki, başqa ölkələrdə belə bir bu formatda dəstək mən bir mütəxəssis kimi görmürəm. Amma onu ilk növbədə bizim bu sektorda çalışan insanlar üçün ilk növbədə maarifləndirici proqramlar, gözəl PR, reklam və s. Yəni ki, bu insanlar da bilsin ki, belə bir proqramlar var. Creative Spark kimi, dövlət proqramları və ümumiyyətcə sənayədə bu kreativ sənayə inkişaf eləyən təşkilatların adları, proqramları, onlar nətər dəstək ola bilərlər və s. İnsanlarda indi ən böyük problem, yəni, məlumatın olmaması. Bu, böyük bir problemdir. Rahim Əlmə, kreativ sənaye iqtisadiyyatının digər sahələrinə hansı formada təsir edir? Məsələn, turizm. İlk növbədə mən Əsmər xanımın dediyini müəyyən bir şərh demək istəyərdim ki, bu sahənin ümumiyyətcə inkişafı ictimai məlumatlandırma vasitəsi ilə baş tutmalıdır və biznes, ümumiyyətcə biznes mühitinin inkişafından çox asılı bir sahədir. Bildiyiniz kimi, Azərbaycan 2018-ci ilin yekunlarına görə Doing Business indeksində ilk 25-liyə daxil olmuşu dünyada və bu da onun göstəricisidir ki, kiçik orta biznesin inkişafı üçün müəyyən şərait yaradılır və bu şərait daha da yaxşılaşacaqdır. Sırf yaradıcı sənayelərin inkişafı, sırf biznes mühitinin inkişafından çox böyük asılılığı var. Və əlbəttə ki, bu sənayələrin digər sektorlara, digər sənayələrə çox böyük tövhəsi var. Burada turizmdən siz söz açdınız. Turizm ölkəmiz üçün prioritet sahələrdən biridir və ölkəmiz nə qədər yaradıcı sənayələr baxımından inkişaf etmiş ölkə olsa, o qədər də turizm baxımından cəlb edici ölkə olacaqdır. Çünki istənilən turist, istənilən digər ölkənin vətəndaşı bu ölkə haqqında düzgün məlumat əldə etməlidir və gəlib burada onun keçirdiyi vaxt ona maraqlı keçməlidir və bu baxımdan yaradıcı sənayələrin rolu çox böyükdür. Və burada eyni zamanda digər sahələr də var. Misal üçün, regionların sosial inkişafı var ki, bu da bizim ölkə üçün prioritet sahələrdən biridir və
yaradıcı sənayelərin, sənətkarlığın inkişafı regionlarda sırf insanların sosial rifahında yaxşılaşmasında rol oynayır. Burada həm ABAD layihəsi var, həm müxtəlif digər layihələr var ki, həm Mədəniyyət Nazirliyinin müxtəlif şəbəkələri vasitəsilə bir çox sənətkarlara dəstək göstərilir. Burada yalnız sənətkarlar deyil, burada həm musiqi də var, digər sahələr də var. Yəni, sosial rifah sahəsində də çox böyük rol oynayır. Burada əgər göstərsək, digər sahələrlə hansı əlaqələr var, burada vergi sahəsindən böyük bir əlaqə var. Çünki vergi tutma ümumiyyətcə sənətkarlar üçün xüsusi vergi tutma olmalıdır və vergi ilə yaradıcı sənayelərin əlaqəsi burada, yəni təkan vermək üçün, bu sahənin inkişafı üçün təkan vermək üçün çox böyükdür. Və bəli, biz hesab edirik ki, bu sahə ümumi olaraq ölkənin inkişafında digər sahələrlə birgə irəli getməlidir və gedəcəkdir. Nicar xanım, sizin qeyd elədiyiniz Spark layihəsi gənclərə beynəlxalq əməkdaşlıq qurmaq baxımından və eyni zamanda onların uğurlu karyera qazanmaq baxımından hansı imkanlar verir? Biz keçən il, 2018-ci ildə bu proqramı elan edəndə əsas şərt o idi ki, ali təhsil ocaqları, universitetlər Böyük Britaniyada bir tərəfdaş, bu sahədə tərəfdaş tapmaqla bir yerdə bu proqramı müraciət edə bilərdilər. Və Azərbaycandan bizə 11 ərizə gəldi. O 11-dən 3 dənə uğurlu yəni ərizə seçildi və mən istəyərdim onları, qalibləri qeyd edəm. Bu Azərbaycan Memarlıq və İnşaat Universiteti və Londonun South Bank Universitetidir. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti, Yarat Müasir İncəsənət Məkanı və Lancasterın Gradco Universiteti. İqtisadi İslahatlar Təhlili və Kommunikasiya Mərkəzi və Newcastle Universiteti. Gördüyünüz kimi, yəni bu yerli təşkilatlar, universitetlər, ali təhsil ocaqları həmçinin Britaniya, Böyük Britaniya Krallığının müəssisələri ilə bir yerdə bu ərizəni verdilər və düzü deyim, mən istəyərdim ki, daha çox ərizə olsun və daha çox qalib olsun. Ona görə ki, başqa ölkələrə mən baxanda oradan daha çox ərizələr olmuşdu və mən çox istəyərdim ki, yəni bu belə maraqlı mövzudur, belə kreativ industri bizim üçün çox belə vacib olduğuna görə bu il daha çox ali təhsil ocaqları müəssisəsi bizim proqramı müraciət etsin. Ona görə ki, bayaq da qeyd etdi, bu əməkdaşlığı həyata keçirmək üçün 50 min avroya yaxın, yəni o radələrində məbləğ verilir, yəni və bunun içinə müxtəlif təlimlər Böyük Britaniyadan yəni tanınmış ekspertlər gəlir Azərbaycana. Bizim Azərbaycandan nümayəndə heyəti Böyük Britaniya təcrübə öyrənmək üçün, yəni səfər edir. Həmçinin şagirdlər üçün, yəni gənclər üçün, tələbələr üçün sahibkar yönümlü təhsillə bağlı təlimlər keçirilir, müxtəlif müsabiqələr keçirilir və həmçinin də ingilis dilini mən qeyd etmək istəyərdim. Bildiyiniz kimi, ingilis dilində bir çox resurslar var hal-hazırda və onları əldə etmək üçün, onlarla tanış olmaq üçün ingilis dili bilik və bacarığının daha yaxşı olması zəruridir və bunun üçün də bu proqram çərçivəsində həmçinin də gənclərin ingilis dili biliklərinin artırılması nəzərdə tutulub və bunun üçün də bu proqramın birinci ilində biz 10 minə yaxın gənclərlə işləməyi nəzərdə tuturuq və həmçinin də güman edirik ki, onların ingilis dili səviyyəsi artacaq və bu proqramdan istifadə, yəni faydalana biləcəklər. Çox maraqlı bir layihədir həqiqətən də. Əsmər xanım, icazənizi də mütəxəssis kimsəyinə növbədə belə bir sual təqdim eləmək istəyərdim. Ölkəmizdə ali təhsil müəssisələrində təhsil alan gənclərin yaradıcı təfəkkürünü və bacarıqlarını müasir texnologiya və iqtisadi bilikləri uzlaşdırılması hansı səviyyədədir? Və eyni zamanda təhsil proqramları bu müasir tələblərə cavab verirmi? Ümumi təhsil ocaqlarında, ali məktəblərində, yəni yaradıcı sahəsində olan, yəni bu istiqamətdə işləyən ali məktəblərdə mən qeyd eləmək istəyirəm ki, ümumi mütəxəssis kimi, sözsüz ki, proqramlar biraz klassik formadadır. Yəni o və bəzi ali məktəblər bu istiqamətdə
müxtəlif proqramlar irəli sürür və mən qeyd eləmək istəyirəm ki, Təhsil Nazirliyinin ən böyük layihələrindən biri Sabah layihəsi və çox uğurlu və çox müasir bir formatda olan bir layihədir. Və Sabah qruplarının bir dekanı kimi, bir rəhbəri kimi Rəssamlıq Akademiyasında qeyd eləmək istəyirəm ki, bu yenilikdir, bu unikal bir proqramdır. Və ilk növbədə Rəssamlıq Akademiyası hal-hazırda Böyük Britaniyanın Şahzadə Məktəbi ilə birgə bu layihəni indi icra eləyir və bu Rəssamlıq Akademiyasında bizdə hal-hazırda 50-yə yaxın tələbələr beynəlxalq yüksək səviyyədə bir proqram keçirdi. Bu birgə bir layihədir. Yəni təsəvvür edin ki, klassik tədris proqramına biz daha beynəlxalq ali məktəbinin proqramını salmışıq və bu istiqamətdə çox işlər aparılıb. 3 il bu proqram davam edir və demək istəyirəm ki, tələbələrin tamamilə təhsilə yanaşması da dəyişib. Hal-hazırda 50 tələbədə, ümid edirəm ki, gələn ildən və gələcək illərdə tələbələr daha fəal iştirak edəcək bu proqramda. Böyük fərqi var, yəni bizdə daha nəzəri təhsildir, yəni nəzəri formada tədris prosesi gedir. Xaricilərdə isə, Böyük Britaniyadansa çox praktiki, təcrübənin üstündə qurulan tədris və daha tez qavranır tələbə tərəfindən və daha praktiki gələcəkdə bu gənc öz bacarıqlarını, yaradıcı bacarıqlarını daha onu öz adi həyatında, öz professional həyatında istifadə edə biləcək. Yəni, bu nəzəri biliklər çox vacibdir, amma paralel praktiki işlər də, praktiki təlimlər də çox mühümdir bizim tədrisdə hal-hazırda. Tələbələr hal-hazırda dizayn fakültəsini mən qeyd eləmək istəyirəm və müasir dizayn yaratmaq üçün bizim tələbələrinin çox böyük bir potensialı var. Və ilk növbədə qeyd eləmək istəyirəm ki, bizim uşaqlarımızın işləri də hal-hazırda İngiltərədən gələn mütəxəssislər çox yüksək qiymətləndirir və deyir ki, müasir dizaynda sizin tələbələriniz, biz çox ölkələrdə işləmişik, amma sizi kimi istedadlı, kreativ düşüncəli olan tələbələri mən birinci, yəni onlar çox təəccüblənir və deyir ki, bunu siz inkişaf elətdirməlisiniz və siz o gənclərə hal-hazırda sərmayə qoysanız, qayğı görsətsəz, dəstək versəz, onlar gələcəkdə sizin iqtisadiyyatınızı qaldıracaq. İcazə versəniz, Əsmər xanım, mən sizinlə tamamilə razıyam. Ona görə ki, bizim də təşkil etdiyimiz proqramlarda ekspertlər gələndə eyni rəyi mənə verirlər ki, Azərbaycanda olan gənclər çox, yəni, çox maraqlıdır, çox onların doğrudan da böyük potensialı var və təbii ki, belə proqramlarda onların iştirakı çox vacibdir, zəruridir və ona görə, yəni, tamamilə sizinlə razıyam və ona görə biz çalışmalıyıq ki, daha da çox belə proqramlar yaradaq ki, bizim gənclər bu proqramlardan faydalansınlar. Ramil müəllim, növbət sualımı sizə təqdim eləmək istəyərdim. Sahibkarlıq yönündə təhsili dəstəkləmək, eyni zamanda universitetlərdə sahibkarlıq mərkəzləri inkişaf etdirməklə həm dövlət, həm özəl qurum və eyni zamanda beynəlxalq təşkilatlarla birgə layihələrin reallaşdırılmasından ən çox qazanan tərəflər hansı olur, kimlər olur? Bu çox maraqlı sualdır, çünki burada hər tərəf qazanır. Burada həm cavanlar qazanır, həm təhsil müəssisələri qazanır, həm də ki, böyük bir anlamda ölkə qazanır. Ümumiyyətcə, bu növ yaradıcı bacarıq və yaradıcı bacarıqdan irəli gələn məhsul sırf çox dayanıqlı məhsuldur. Çünki bir çox istiqamətdə, bir çox sənayelərdə avtomatlaşdırma artıq gedir. Amma bu sənayədə sırf insanın kreativliyindən irəli gələn məsələlər rol oynadığına görə bu sənayədə avtomatlaşma çox zəif gedir. Düzdür, biz işidirik ki, misal üçün, müəyyən ölkələrdə hansısa bir süni intellekt musiqi yazır, amma bu çox-çox çətin və gələcəkdə ümumiyyətcə potensial olmayan bir sahədir. Çünki sırf insanın yaradıcılığı onun sırf beyninin məhsuludur. Və bu məhsulu başqa bir formatda, başqa bir formada yaratmaq çox çətindir. Necə xanım, geniş kütlə bu proqramdan necə yararlana bilir?
Proqramın əsas məqsədi ali təhsil ocaqlarının, yəni müraciəti vacibdir və həm bu fürsətdən istifadə edərək mən bizim ali təhsil ocaqlarına müraciət etmək istəyirəm ki, yəni bu gözəl bir təşəbbüsdür. Onlardan yalnız bizə müraciət etmək lazımdır və onda daha çox tələbə bu proqramdan faydalana bilər. O ki, qaldı hamının bu proqramda iştirak etməsindən. Bu proqram çərçivəsində gözəl rəqəmsal ingilis dili öyrətmə platformu yaradılmışdır, platforması. Bu English Channel adlanan bir platformadır. Yəni, ingilis dilini öyrənmək istəyən, sahibkar, deməli, sahibkar sahəsində ingilis dili bacarığını artırmaq istəyən hər bir insan həmin platformaya daxil olub English Channel, British Council English Channel axtarsalar, internetdə mütləq çıxacaq. Yəni, orada səviyyə uyğun olaraq müxtəlif video proqramları var, müsahibələr var. Sadəcə istək lazımdır. İstək varsa, yəni, bütün şərait yaradılıb, indi ingilis dilini öyrənmək də asanlaşıb və mən hamıya tövsiyə edərdim ki, mütləq bu platformanı yoxlasınlar, English Channel adlanan platforma və həmçinin British Council-a müraciət edə bilərlər və Rami Mərim də qeyd etdi, yəni bizim qaliblər məhz Mədəniyyət Nazirliyi, Təhsil Nazirliyi dəstəyi ilə yəni, qalib gəldilər və mən güman edirəm ki, bu il biz bu proqramı yenidən elan edəcəyik və bizə sizin dəstəyiniz lazım olacaq və Azərbaycandan daha çox ərizə olacaq və mən istəyərdim ki, 3 yox, heç olmasa 6 universitet bizim siyahıya qoşulsun və sentyabr ayında Oxford şəhərində böyük konferans olacaq və mən güman edirəm ki, yəni orada bizim Azərbaycan özünü layiqca təmsil edəcək bu sektordan. Əsmir xanım, sizə bir sual vermək istəyirəm. Nicar xanım dedi ki, gənclərin bu sahəyə əsas odur, maraq olsun. Bir sıra universitetlər, deyək ki, əsas rəssamlıq akademiyası, siz hər halda bu müşahidələri aparırsınız. Bu və bu tip layihəyə nə dərəcədə maraq göstərirlər? Ümumiyyətcə, bizim ali məktəbimiz sözsüz ki, yəni 2001-ci ildə açılmış bir rəssamlıq akademiyası, yəni böyük işlər görülüb bu neçə ildə. Və demək olar ki, bütün regionlardan, Azərbaycanın hər bir yerindən yaradıcı potensial bu ali məktəblərə müraciət, bizim ali məktəbə müraciət edir, yəni qəbul olunur. Ən yaxşı tələbələr bizdə oxuyur, yəni belə demək olar, yəni paralel İncəsənət Universiteti, onlarda biraz başqa bir yəni ixtisaslar var, bizdə biraz başqa. Amma demək lazımdır ki, ilk növbədə mən nəyi müşahidə edirəm hal-hazırda? Regionlardan gələn tələbələrin. Demək olar ki, kiçik kəndlərdən, yəni bu uşaqların demək olar ki, yəni çox böyük bir yəni, müasir kreativ sənayelərdən onların anlayışı o qədər çox deyil. Lakin onlar elə bir produkt, elə bir məhsul, mədəni məhsul verirlər ki, mən özüm də böyük bir qürurla bunu qeyd edirəm hər yerdə və uşaqlarla işləyəndə, tələbələrlə işləyəndə onların ən vacib məqamlardan biri, nəinki ali məktəbin rəhbərliyi və yaxud dekanları və yaxud müəllimləri, onlara motivasiya vermək, onlara dəstək vermək, onlara nəinki yalnız mən dekanım, siz tələbəsiz, onlarla birgə işləmək, onları başa düşmək. Onların yaradıcı insanların, bilirsiniz ki, onların hal-hazırda, yəni onların o dərəcədə real həyatda onlar özlərini çox rahat hiss eləmir də. Çox vaxtı onlar fərqlənir. Onlar öz davranışı ilə, öz xarici görünüşü ilə də fərqlənir. Və bizim əsas məqsədimiz onlara dəstək verməkdir, motivasiya vermək. Əsmər xanım, sizə icazənizə bir sual da vermək istəyirəm. Əslində, o sualı təqdim eləmək istəyirdim, sizə ümumən cavablandırdınız. Əslində, maraqlanırdım, paytaxt yoxsa region gənclər daha çox maraq göstərirlər və siz qeyd elədi, cavablandırdı, regionlardan çox maraqlı layihələr gəlir. Belə bir araşdırma varmı? Niyə məhz regionlardan? Yəni, belə bir araşdırma aparılır mı ümumiyyətlə? Mən özüm bir mütəxəssis kimi çoxlu, yəni özüm üçün bir analiz aparıram, sözsüz ki. Və tələbələr qəbul olunanda mən çox vaxt indi hal-hazırda deyə bilərəm ki,
şəhərdə ya şəhərdən olan tələbələr daha zəif də deyil, onların motivasiyası azdır. Amma regiondan gələn uşaqlar daha yəni kreativ düşüncə, bu bilirsiniz, vergidir. Bu hər bir insanda olmur. Və o seçmə mərhələsində, tələbələrin seçmə mərhələsində mən çox hansı məqamlara daha çox toxunuram. Bu uşaqların yəni öz vətəninə olan sevgisi, bu çox vacibdir. Çünki biz demişdik, mədəni irsimizi, mədəni ənənələrimizi o uşaqlar nətər öz kreativ işlərində görsədə bilir. Bu çox vacibdir. Çünki o işi quranda onlara mütləq bir ilham mənbəyi olmalıdır. Bir bəhrələnmə, bir resursu olmalıdır. Və bu uşaq regionda inkişaf eləyəndə, yəni regionda yaşayanda təbiətdən, ənənələrdən, ailədən, ümumiyyətcə abidələrdən və s. bu uşaq bəhrələnib unikal bir məhsul verə bilər. Mən onu məhsul da deyə bilmirəm, mənim üçün bir ağır gəlir. Bu daha sənət əsəridir və mən həmişə deyirəm, bir sənət əsəridir, siz sənət əsəri yaradırsınız, nəinki məhsul. İndi isə kreativ ssenariləri gələndə bizim indi, biz mütəxəssis kimi, biznesdə işləyən insanlar kimi, dəstək verən insanlar kimi, biz bu sənət əsərini bir məhsula çevirib onları nəinki satmağa, yəni bu bazara çıxartmaq məqsədi ilə müxtəlif işlər aparmalıyıq. Heç vaxt rəssam özü, inanın ki, ya rəssam, yaradıcı insan çox çətinliklə biznesə girir. Və ola bilər ki, culture menedjerlər var və art menedjerlər var. Onlar tam kreativ sənayelərin inkişafında böyük bir rol oynayır. Vasitəçidir. Bu rəssamın arasında və bazarın arasında olan köməklik görsədən insanlardır. Və o da bu bir sahədir və o da kreativ sənayelərin bir sahəsidir, bir sektorudur. Menedjerlər, bu sahədə işləyən menedjerləri. Və onların da müxtəlif proqramları, hal-hazırda British Council-da bir neçə layihə keçirdib, yəni bu incəsənət menedjerləri proqramları və s. Yəni bu sözsüz ki, çox maraqlı bir sahədir və imkanlar çoxdur, həddindən artıq çoxdur. Əsmər xanım, biz amma iqtisadçı olaraq sənət əsərləri deyirsiniz, amma biz rahat olaraq buna bir məhsul deyə bilirik, hesab edirəm, səhv eləmərik buna görə. Rahməm, sizə bir sualım olacaq, sonuncu sualım icazənizlə. Nigar xanım, eyni zamanda Əsmər xanım bu sənət əsəri üçün bu layihələrin çox önəmli mahiyyətindən danışdı. Bəs Mədəniyyət Naziri olaraq gələcəkdə kreativ iqtisadiyyatın inkişaf etdirilməsi üçün hansısa bir layihələr üzərində iş aparırmı? Bəli, misal üçün qeyd edə bilərəm ki, bir neçə gün öncə Mədəniyyət Nazirliyi SIL İnnovasiya Mərkəzi ilə birgə bu sahədə dünyada geniş tanınan Creative Business Cup adlı müsabiqəyə, startup müsabiqəsinə elan etmişdir. Və bu startup müsabiqəsi haqqında Mədəniyyət Nazirliyinin internet səhifəsində məlumat əldə edə bilərlər. Startupçılar və ümumi yaradıcı ideyası olan şəxslər. Yəni burada bir neçə təlimdən, bir neçə seçimdən ibarət proqram olacaqdır və sonda milli müsabiqənin qalibi gedəcək ilin sonunda Kopenhagen şəhərində keçirilən qlobal müsabiqə və orada qalib gəlsə hər bir startupçı böyük həm investorları cəlb edə bilər, eyni zamanda böyük məbləğdə uduş əldə edir. Bundan əlavə biz ümumiyyətcə nazirlik olaraq bu sahənin digər sahələrlə, digər belə deyək, dövlət qurumları ilə əlaqəli olduğunu nəzərə alaraq biz xüsusi platforma üzərində işləyirik ki, bu platforma digər sahələri birləşdirərək birgə müzakirə aparmağa imkanı yaradacaqdır və bu artıq bu proses üzərində iş başlamışdır. Bundan əlavə biz uzun müddətli fəaliyyət proqramı üzərində işləyirik. Çox güman ki, 2020-2030 fəaliyyət proqramı olacaq ki, bu sırf planlaşdırılmış dəstək üçün əsas olacaqdır. Bundan əlavə biz çox güman ki, yaradıcı sənayelər forumu keçirməyə başlayacaq, illik yaradıcı sənayelər forumu. Bu ilin ikinci yarısında ilk forumun keçirilməsi planlaşdırılır. Daha sonra təhsil sahəsində olan
layihələri biz dəstəkləyəcəyik. Artıq bir layihə udubdur, 50 min funt sterlinq və bu layihə artıq fəaliyyətə başlayıbdır. Amma buna əlavə digər Nigar xanım qeyd etdiyi kimi digər layihələr də olacaq ki, biz ora universitetləri dəstəkləyə biləcəyik ki, müraciət eləsinlər. Yəni bu növ fəaliyyətlərdir ki, biz il ərzində və daha sonrakı etapda onları planlaşdırmış formada həyata keçirəcəyik. Həqiqətən də dünya iqtisadiyyatının ümumdaxili məhsul istehsalının 4.5% bu sahəni payına düşürsə, deməli ölkədə bu sektor iqtisadiyyat bu sahəsini inkişaf etdirməyə ehtiyac var, amma bayaq əvvəl siz qeyd elədiniz ki, çox az bir paya malikdir. Sizə təşəkkür edirəm Nigar xanım, Yasmin xanım və Ramil müəllim, çünki həqiqətən də yeni bir sahədə Azərbaycanda və bu sahənin inkişafı üçün çox işlər görürsüz və buna görə də sizə xüsusi təşəkkürlər və sağ olun ki, dəvətimizi qəbul edib və suallarımızı cavablandırdınız. Bir daha təşəkkürlər sizə. Çox sağ olun. Belə, müzakirə vaxtı burada yekunlaşır. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.